Baden-Baden'in mavi geceleri. Fransız halkı kefi. Bəli dostlar, Strasburqa çatdıq. Biraz geç saatlarda çatdıq. Avropada bəzi yerlərdə, hostellərdə resepsiyon bu saatlarda işləmir. Hansı alternativ yoldan istifadə edə bilərsiniz? Belə avtomatik resepsiyon qutuları var. Yəni burada bəzi məlumatlar daxil edib rahatlıqla kartlara bilərsiniz. Hal-hazırda bunu sizə praktik olaraq göstərəcəm. Bəli, kartımızı aldıq, gedirik hostelimizə. Sabahınız xeyir dostlar, Yol Adamının Fransa macerası davam edir. Bugün Strasburqdayıq, Fransanın 7-ci böyük şəhəri, Avropanın ən böyük paytaxtlarından birindəyik. Strasburqda yalnız bir günümüz olacaq. Bir günü maksimum səmərəli dəyərləndirməyə çalışacağım və sizi də Strasburqda tanış edilməyə çalışacağım. Gedək şəhəri gezək. Bəli dostlar, indi Strasburqun Notre Dame'ın qarşısındayıq. Ümumiyyətlə, Notre Dame deyəndə yalnız Parisdəki kilsə nəzərdə tutulur. Fransadakı bütün kilsələri Notre Dame deyirlər, o cümlədən kilsəyə. Bu Notre Dame'ın digərlərindən fərqi nədir? Dünyada ümumiyyətlə gotik üslubda tikilən, yəni İtalyanların üslubunda tikilən ən qədim kilsə sayılır, katedral sayılır bu. Gedək görək içi necədir. Gəzdik. Kənardan necə əzəmətli görünürsə, daxildən də bir o qədər böyük və belə desək, biraz vahiməlidir. İndiyənə kimi belə bir katedralda ancaq 2016-cı ildə Kölndə olmuşdum, Almaniyada. Maraqlı təcrübə oldu. Dostlar, hal-hazırda Müqəddəs Paul kilsəsinin qarşısında gedirik. Şəhərdən kanallar axır. Amma şəhər o qədər gözəldir ki, sanki nağıllar aləmində gəlirsən. Burada nəyisə şərh etməyə lüzum görmürəm. Ancaq olduğum yerləri sizlə çəkib paylaşacağam. Mənim gördüklərimi siz də görün, şəhərin dadını çıxarın.
Dəyərli yoldaşlar, Strasburqda mənim üçün ən maraqlı yerlərdən birinə gəlmiş. Avropa Parlamentinin qarşısındayıq hal-hazırda. Bayraqları görürsünüz. Demək, Strasburq Brüsseldən sonra Avropa Birliyinin ikinci ən önəmli paytaxt şəhər sayılır. Avropa Parlamenti burada yerləşir və Avropa Şurası burada yerləşir və belə desək, önəmli qərarlar, Avropa ilə bağlı önəmli qərarlar bu binada yerləşir. Bəli yoldaşlar, indi parlamentdən sonra gəldik. Bura Avropa Şurasıdır. 47 üzvü var, 47 üzvdən biri də Azərbaycan. Bəli, indi Strasburqda naharımızı edirik. Demək gerəkən restoranlardan birində oturduq. Qiyməti oturub öyrənməlisiniz. Burada qiymətin bahalı olacağını göstərir. Yəni çox ucuz. Məsələn, bu menyu dedikdə 8 avroya gəldi. Yəni Strasburq Fransa ölkəsi. Strasburqun dar küçələri ilə yeridiksə qədim küçələrində bu tiplə binalar çox qarşımıza çıxır və buna yaxından baxdım. Qəhvəyi rəngdə görsənən material taxtadır əslində və bu da Alman memarlıq məktəbindən gəlir. Və əslində bura Strasburqun özü Almaniyaya çox yaxındır və Alman dilini çox eşidə bilərsiniz insanların danışığında. Strasburqda biraz dincimizi almaq üçün kafedə oturmuşuq. Buradakı şirniyyatların qiyməti ilə Parisi müqayisə etmək istəyərdim. Çox ucuzdur. Yəni, çox dediyim biraz daha ucuzdur. Məsələn, Eclair burada 3.5 avrodur. Paris çox baha idi. Məsələn, Tortaletti adını da tam düzgün tərtib edə bilmirəm. 5.5 avrodur. Kafelerdəki 3.8, 3.9 avro. Cappuccino latte. Və bir də bir şey demək istəyərdim. Buradakı restoranların bir çoxunda, hamısını yox, bir çoxunda içəri girəndə sizdən Covid vaksininizin olub-olmaması soruşurlar. Ancaq onu skan elədikdən sonra, həqiqətən hər iki vaksin dozu aldığınızı sübut etdikdən sonra otura bilirsiniz. Yəni oturduğumuz %80-90% restoran kafelərdə bu cürdür. Yəni bunu nəzərə alırıq. Strasburqun ən mərkəz küçələrindən birində gəzirik. İnsanlar gəzir, əylənir, restoranlarda oturur, uşaqlar oynayır, velosiped sürənlər sürür. Biz deyərlər fransız xalqı keyf edir.
Millət, Strasburqda bir çox kanallar var. Yəni bunlar çay deyil, amma şəhərin tam mərkəzindən kanallar keçir və şəhərə xüsusi bir gözəllik qatır. Sanki Venesiya ya Amsterdama bənzəyir və çox gözəl səsi gəlir və mən düşünürəm ki, hər hansı bir şəhərdə çayın olması, şəhərin mərkəzindən çay keçməsi və ya sahilin dəniz olması çox böyük üstünlükdür. Bu həm orada yaşayan yerli əhalinin belə desə istirahəti üçün, sakitliyi üçün, həm də ora gələn turistləri cəlb etmək üçün çox böyük bir avantajdır. Dostlar, Strasburqda yaxın bir dostum, İsa, uşaqlıq dostum yaşayır. Onunla görüşmək nəsib oldu bizə. İsa özünün haqqında danış, həm də bura haqqında maraqlı faktlar nə deyə bilərsən? Məsələn, bura gələn insanlar nə etməlidir, nə etməməlidir bizi izləyənlərə? Əvvəla mən İsa Babayev, Strasburq şəhərində yaşayıram və tələbəyəm. Artıq 2-ci ildir ki, Strasburq şəhərindəyəm, hüquq təhsil alıram, magistr təhsilini artıq bitirmişəm. Strasburq geniş bir tarixi olan şəhərdir. Şəhər həm Almanların, həm də fransızların demək olar şəhər hesab olunur. Sonuncu dəfə şəhər 2-ci Dünya müharibəsindən sonra fransız demək olar əyalət olaraq tanınır və Fransanın torpağı olaraq qalmışdır. Buna görə də şəhərin arxitekturası tamamilə arxitektur olaraq Alman arxitekturasına bənzəyir. Binaların quruluşu, kiçik mərtəbəli binalar, demək olar ən böyük 3-4 mərtəbəli binalar görürük. Daha sonra çox sayılı katedrallar, yəni kilsələr var şəhərdə, bu da şəhərə xüsusi gözəllik verir. Bir də şəhərdə velosiped yollarını xüsusilə qeyd edərdim. Demək olar şəhər Avropada velosiped yolları ilə ən məşhur olan şəhərdir ki, burada hər kəs çox rahatlıqla velosiped sürə bilər və bura gələnlər üçün tövsiyə edirəm ki, məsələn, velosiped kirayə eləmək çox yaxşı, ağıllı ideya hesab olunur burada. Məsələn, tramvaylardan istifadə etməkdənsə də velosipedə üstünlük verməyi tövsiyə edirəm. Biz eləməmişdik onu. Amma eləmək lazım idi. Məsələn, nümayə gül buradadır. Katedralın üzərində bir hətta işıqlandırma şousu da var. Ora gedəcəyik buradan sonra. O da olduqca qəşəng şou hesab olunur. 20 dəqiqə çəkir. Demək olar 300-400 nəfərlik bir xırda konsertlər hesab olunur. Şəhər Almaniyaya olduqca yaxındır və yerləşməsi strateji olaraq çox yaxşı yerdədir. Həm Lüksemburq, Almaniya, İsveçrəyə rahat gedib gəlmək olar. Hətta ucuz olsun deyə biz bazarlıq ki, Almaniyadan edirik, olduqca səfəri qiymətlərdir. Maraqlı faktlar. Bu da çox maraqlıdır. Məsələn, tramvay yolu var, birbaşa 2-3 stansiya sonra 10 dəqiqəyə Almaniyaya çatırıq. Təsəvvür edin, alış-veriş eləmək istəyirsiniz, Fransada yaşayırsınız, tramvay ilə gedirsiniz, Almaniyadan alıb gəlirsiniz, yəni Fransada istifadə edirsiniz. Olduqca yaxşı bir faktor o da. Onu da deyə bilərəm ki, Fransanın digər böyük şəhərlərinə nisbətən qiymətlər də ucuz hesab olunur. Çünki Parisdə qiymətlər olduqca yüksəkdir. Ancaq Strasburq daha səfəri şəhərdir. Hava şəraiti biraz narahat edicidir. Çünki hava olduqca dəyişkən şəhərdir. Amma bizim bəxtimizdən yaxşı var. Sizin bəxtinizdən havalar istiləşdir. Amma normalda havalar məsələ yağış falan çox gəlir Strasburqda. Azərbaycanın tələbələrin dəhşətli dərəcədə çox gəldiyi şəhərlərdən biri Strasburq hesab olunur. Məsələn, Fransa üzrə nəzərə alsaq, bəlkə də birinci ya da ikinci yerdədir ki, Strasburq, Azərbaycanın tələbələr gəlir. Azərbaycanın tələbələr xüsusilə bir faktordan ibarətdir ki, kimya fakültəsinə xüsusilə gəlirlər. Çünki Strasburq Universiteti kimyadan Nobel mükafatı almış laureatları falan var. Ona görə Azərbaycanın tələbələr burada kimya seçirlər. Gözəl, maraqlı fikirlərinə görə çox sağ ol, minnətdarım. Gedək görək, axşam katedralda gecə görüntüsü necə olacaq. Dostlar, deyirlər ki, bir yerdə yaşayan insan oranın yeməyini daha yaxşı bilir. İsa bizə məsləhət gördü ki, burada tarte flambe yoxlayaq. Tarte flambe nədir? Əslində pizzaya çox bənzəyir. Fransız pizzası demək olar, amma pizza deməyiniz, yoxsa fransızlar əsəbləşirlər. Yəni, bu sırf olaraq bura üçün xarakterikdir bu növ. Bu region üçün xarakterikdir. Dadına baxaq, mütləq qeyd edəcəm necə oldu.
Bəli yoldaşlar, bununla da Strasburg maceramız yavaş-yavaş yekunlaşır. Belə bir gözəl mənzərənin qarşısında Notre Dame'ın üzərində olan rəngli şounu da, lazer şousunu da izlədik. Həqiqətən çox möhtəşəm idi. Və ümumiyyətlə Fransaya gəlməzdən öncə Fransa haqqında biraz ön yargı var idi məndə fransızlara qarşı. Amma bu səfər sayəsində gördüm ki, həqiqətən belə deyilmiş. Fransızlar gözlədiyimdən daha yaxşı bir xüsusiyyətlərə malik olan millətmiş. Buna görə də bir millət haqqında olan ön yargını pozmağın ən yaxşı yolu həmin ölkəyə səfər etməkdir. Sizi də buna dəvət edirəm. Amma səfərimiz Fransada bitsə də başqa bir ölkəyə davam edir. Hansı şəhərdə hələ demirəm. Bunu kommentlərdə yaza bilərsiniz və təxmin edə bilərsiniz. Videonu bəyənməyi, dostlarınıza göndərməyi unutmayın. Kanala abunə olmağı unutmayın. Yeni şəhərlərdə yol adamı ilə görüşərik.